Hər bir şagird məktəbə gedərkən ürəyindən 3 dənə şey keçir, 2 dənə şey keçir. Birincisi, müəllim məni sevirmi? Mən müəllimi sevirəmmi? Mən müəllimə güvənə bilərəmmi? Müəllim mənə güvənirmi? Və ya da ki, mən məktəbimə güvənə bilərəmmi? Nəticə etibarıyla, baxın, sir saxlama mövzusu çox-çox önəmli. Ola bilsin ki, bugün bizim müəllimlər otağımız şagirdin edam olunduğu bir məkan halına gəlib. Şagird mühakimə olunmadan orada edam olunur. Biz müəllimi dərsdən çıxırıq, gedirik müəllimlər otağına və deyirik ki, bu 8-ci sinifdə oxuyan bu Bəhman var ya, özü qədər öküz, özü qədər nə bilim belə inək, özü qədər axmaq, özü qədər qanmaz birisi yoxdur. Başqa müəllimlər də bunu bu formada görür. Mən onu tanımırdımsa, bu müəllimin sözləri sayəsində onu tanıdım və avtomatik olaraq ürəyimdə bir ön şərtlənmə gəldi. Mən də o şagirdi görəndə avtomatik o formada davranıram. Yəni həmin şagird özünü isbat etmədən avtomatik olaraq müəllimlər otağında nəyinir, edam olunur. Nəticə itibarilə, əgər sinifdə bir şagird və ya tələbə bizə bir dərdini danışdısa, bizə bir problemini danışdısa, o problem sizinlə həmin şagird arasında qalmalıdır, sizinlə həmin tələb arasında qalmalıdır. Yoxsa ura hücum bunu get müəllimlər otağında de və ya ura hücum bunu get direktora çatdır, o formada sizin həmin şagirdlə, həmin tələbə ilə aranızdakı güvən itəcək. Şagird bir daha heç bir dərdini sizə gəlib danışmayacaq, heç bir problemini sizə deməyəcək, çünki siz artıq onun dilində casusluq sahibsiniz, xarakterinə sahibsiniz. Yəni bu da çox-çox önəmlidir bizim üçün. Adamın biri bir psixologa gedir, deyir ki, mən axşam yatanda elə bilirəm ki, kravatın altında kimsə gəlib uzanıb yatıb, kimsə var. Şimdi şeytandır, nəcə baxın ki, kravatın altında kimsə var. Girirəm kravatın altında yatıram, bu dəfə ürəyimə gəlir ki, yox, bu dəfə kravatın üstündə kimsə yatıbdır. Ay Allah, oradan baba qara bir çölcə gəldi, oradan keçdi. Aha, deyir, mən axşamdan sərə qədər yatamıram və psixologa bu formada dərdini danışır. Psixolog deyir ki, Allah, heç bir problem yoxdur. Mən səni 5 dənə seansda düzəldəcəyəm, sağaldacağım. Amma hər seansın qiyməti tutaq ki, 100 dollardır. Adam bu 100 dollar eşidən kimin qanı qaralır, dərdli-dərdli gedir dənizin qırağına, oturur suya baxaraq, fikirləşir. Həmin orada yan tərəfdə də həmin o məhəllənin dəlisi olan bir dənə dəli var imiş. Dəli yaxınlaşır ki, sən burada niyə belə qəmli-qəmli oturmuşsan? Deyir ki, yox, mən dərdim böyütür, psixolog bilənmədi, sən heç bilənməsən. Deyir, sən deyir ki, nə adam danışır dərdini və dəli ona belə bir cümlə deyir. Burada nə var ki, get kravatının ayaqlarını kəs və salam, bitdi. Baxın, bir dəlidən belə biz mükəmməl bir şeylər öyrənə biliriksə, demək ki, ağıl ağıldan üstündür. Ağıl ağıldan üstündür. Müəllimin sinifdə bilmədiyi bir şeylər ola bilər, bu normaldır. Amma mənim söylədiyim doğru, mənim söyləmədiyim doğru deyildir fikri bu bir müəllimdə qətiyyən ola bilməz. Şagirdə seçim haqqı verməlidir. Öz doğrularını deyə bilər, öz fikirlərini deyə bilər, amma seçim şagirddə qalmalıdır deyə düşünürük. İstənilən müəllim davranışları nədir, gözəl insanlar? Baxın, bir, şagirdləri və ya tələbənin Qiymətlə qorxutmaq. 2 yazaram, nə bilim 0 yazaram və s. 2. Cəza olaraq ev tapşırığının verilməsi. Cəza olaraq. Get filan şeydən 100 dənə yazı gətir. Və yaxud da ki, 500 səhifəli tarix kitabından bir özəl xülasə çıxar gətir. Problem. Sadəcə güclü şagirdlərə söz haqqı vermək. O qabaqda oturduruq, yoxlamada gələndə ancaq onlar əl qaldırır. Sadəcə güclü şagirdlərə söz haqqı vermək, bu da istənilən müəllim davranışlarından birisidir. Şagirdlərin maddi vəziyyətlərinə baxmadan, iqtisadi vəziyyətlərinə baxmadan onlardan vəsait istəmək, bu da ciddi bir şəkildə nöqsandır, problemdir. Şagirdin davranışı əvəzinə onun şəxsiyyətini tənqid etmək. Əgər şagirdin bir hərəkəti varsa, onun şəxsiyyətin deyil. Sadəcə həmin davranışı tənqid olunmalıdır, sən həmin davranışa yönəlməlidir hər bir cümlə. Sadəcə dərsə girib, dərsini keçib, sadəcə dərsinin müəllimi, yəni kitab müəllimi olmaq, bu da istənilməyən bir davranışlardan birisidir. Şagirdləri kör-körənə itaətə alışdırmaq. Mən gələrkən şagirdlər məni görən kimi tez pencəklərini bu formada düymələsinlər, belə əyilsinlər, nə bilim salam versinlər. Kör-körənə itaətə hazırlamaq son dərəcə problemlidir. Bəzən ola bilsin ki, kiçik nizam-intizam problemləri ola bilər, gözəl insanlar sinifdə şagirdlər güldü. Və yaxud da ki, sinifə girdik, uşağın birisi arxada mo elədi, bir inək kimi möylədi və yaxud da ki, pişi kimi miyoldadı. Nə bilə, bu ola bilər, şagirdir, ikinci sinifdə ola bilər, beşli də ola bilər. Yəni, siz həmin andakı reaksiyanızdan asılı olaraq, siz nə cür bir xarakterə sahibsiniz, nə cür bir məlum ola bilərsiniz, o da orada avtomatiklar özünü bir üzə verir. Yəni, nəticə etibarilə, kiçik nizam-intizam hallarını gözəl insanlar zarafata çevirə bilmək, zarafat formasına almaq son dərəcə önəmlidir deyə düşünürük. Nəticə etibarilə, əgər bir sinifdə bir şagirdə xəbərdarlıq etmək istəyiriksə, ola bilsin ki, sinifdə şagirdin bir problem oldu, xəbərdarlıq etmək istəyiriksə, bütün sinifin içərisində, nə bilim, onları hər hansı bir şəkildə tənqid etmək və yaxud da ki, nəsihət də verilə bilərsiniz, amma bütün sinifin içərisində verilən nəsihət zəhərdir və nəsihət zəhərlənməsi də ilan zəhərindən son dərəcə daha təhlükəlidir. Əgər valideynlərimiz də bizə, cəmaatın içərisində dediyi haqlı olmuş ola bilər, doğrudur, amma cəmaatın içərisində oldu deyə, ətrafdakı insanlar da onu
eşitdi deyə, bizim qürurumuz qırıldı deyə, o zaman biz ona neyəcə etiraz edəcəyik. Nəticə itibarilə, diğer bütün insanların içərisində verilən nəsihət bir zəhərdir. Siz sadəcə bunu ala bilərsiniz, dərsdən sonra bir çay içə bilərsiniz. Aparıb kantində, bufetdə nədirsə oturub bir çay içib, şagirdin dərdindən maraqlanmış ola bilərsiniz. Bu çox-çox önəmli. Və hətta ki, sinifdə hansı bir problem olur. Müəllim gəlir, günahkarı tapa bilmir, ura hücum, bütün 30 nəfəri şillələyir, 30 nəfəri nəbirin belə eləyir. Bir dəbrin sıradan çıxardır. Bu da bir ciddi bir şəkildə problemdir. Bunu da burada belirtməkdən fayda var deyə düşünürəm. Ümumiyyətlə gözəl insanlar, təcrübələrini pulsuz satan müəllimlərdən istifadə etmək lazımdır. Aqsaqal müəllimlərimiz var, təcrübələrini də pulsuz satırlar. Hər bir məktəbdə, hər bir müəllim, nə olur olsun, həftədə 2 dəfə, həftədə 3 dəfə digər müəllimlərin dərsində gəlib otursa, otursun. Onun ağzından çıxan hər hansı bir cümlə belə bunun üçün yenilikdir, yeni bir təcrübədir. Bir problem də nəcür başladı, dərsi nəcür başladı, nəcür qurtardı. Hər bir müəllimimiz bir 20 dəqiqə otursa bəs deyil, dərsin axırına qədər oturmaya da bilər. Başqasının təcrübələrini pulsuz satırsa, hətta məktəblərimiz belə bunu məcburi də eləyə bilər, plan qura bilər, proqram qura bilər. Məsələn, mən çox girirəm. Bakı Mühəndislik Universitetində də baxın gözəl insanlar. Mən başqa bir müəllim dərsinə çox rahat gedib otururam, arxada otururam, çayımı alıram, arxada oturub çay içə-içə dərsə baxıram. Bu nə cür başladı dərsə, hansı üsulu dedi, hansı anekdotu danışdı, hansı belə nə bilim bir zarafatı elədi. Bu da çox-çox önəmlidir bu mövzuda deyə düşünürəm. Məşhur Yunan əfsanəsi var. Yunan əfsanəsində belə bir qonaq tanrısı adı altında bir tanrı var. Qonaq tanrısının vəzifəsi nədir? Gələn qonağı qarşılayır, onu yedizdirir, içizdirir və gedərkən də ona quş tükündən, quy tükündən, nə bilim, yaşa şey maraqlı, ləzzətli bir yer sərir, onu orada yatızdırır və gedərkən dönüb baxır. Əgər həmin qonaq bunun yatağından uzundursa, biraz başdan, biraz ayaqdan kəsir, dırınq, o yataq boyda eləyir. Yox, balacadırsa, biraz başından, biraz da ayağından tutur, dartır, o yataq boyda eləyir. Nə olur olsun, o yataq boyda olmalıdır. Məsələn, indi bizim müəllimlərimizin dəsində belə bir qəlibi var. Qəlib. Şagird kimdir ki, mən qırmızını sevirəm, sos sarını sevsin? Şagird kimdir ki, mən tutaq ki, Barcelonanı tuturamsa o getsin, Fenerbahçe tutsun? Mən Neftçi tuturamsa o getsin, Dəbrin Qarabağı tutsun? Yox, mən qırmızını sevirəmsə, Şagird də qırmızını sevməlidir. Mən sarını sevirəmsə, Şagird onu sevməlidir. Bu formada bir qəlibimiz var. O Şagird o qəlibin içərisinə salırıq. 11 il sonra konserva qutuları kimi, fabrik zavoddan çıxan konserva qutuları kimi, eyni cür düşünə bilən, eyni rəngi sevən, eyni formada olan Şagirdləri ortaya çıxardırıq. Bu da ciddi bir şəkildə problemdir. Nəticə itibarilə, biz Şagirdləri alırıq qarşımıza, ona deyirik ki, gəl, mən səndən armud düzəldəcəyəm. Şagird deyir ki, müəllim, məndən armud olmaz. Olar. Yox, sən bilmirsən. Mən sən qəşək tanıram, səndən armud olacaq. Gəl. Və uşağı alırıq, 11 il ərzində onu armud eləməyə çalışırıq. 11 ildən sonra baxırıq ki, ay Allah, bu nə armud oldu, nə alma oldu, nə badımcan oldu, heç nə olmadı. Və yenə də o formada deyirik. Yəni, nəticə etmərlər, biz şagirdi kəşf edə bilmərik. Şagird sadə özünü kəşf edə bilər. Biz sadə onu kəşf etməsi üçün kəşf edəcək materialları verə bilərik, onların yolları göstərə bilərik, bu formada eləyə bilərik.